Alaca bala. İki alma. Tofiq riyaziyyat dəftərini anasına göstərib soruşdu. Anacan, gör məsələni düz həll eləmişəm. Ana onun dəftərinə baxıb dedi. Yox oğlum, səhvdir. İki alma çatmır. Yaxşı fikirləş, yoxsa pis qiymət alarsan. Səhər ana Tofiqi məktəbə Sevdanı bağçaya yola salanda hərəsinə bir qırmızı alma verdi. Axşam dərsdən qayıdanda Tofiq anasına dedi. Anacan, səhər sən mənə bir alma vermişdin. Ancaq məktəbdə çantanı açanda gördüm ki, orada iki alma var. Bu necə ola bilər? Birdən Sevda dilləndi. O biri almanı çantaya mən qoymuşdum. Ana təəccüblə soruşdu. Niyə qızım? Sən ki almanı çox xoşlayırsan. Xoşlayıram. Amma almanı verməsəydim, Tofiq pis qiymət alardı axı. Ana ilə Tofiq bir-birinin üzünə baxıb gülüşdülər. Sonra ana Sevdanı qucağına alıb öpdü və dedi. Ay mənim mehriban, qayğıkeş kızım.